Gəlin 10-da 7 və 9-da 8 kəsirlərini müqayisə edək. Bunlardan hansı böyükdür? Bəlkə də bərabərdirlər. Gəlin vizual şəkildə göstərək. Bunun üçün 2 bərabər ölçülü dairədən istifadə edəcəyik. Dairələri çəkək. Onların ölçüləri bərabərdir. İndi isə 1-ci dairənin 10-da 7 hissəsi ilə 2-ci dairənin 9-da 8 hissəsini müqayisə edək. Əgər müxtəlif ölçüdə olan dairənin və ya başqa 2 müxtəlif fiqurun 10-da 7 hissəsi ilə 9-da 8 hissəsini müqayisə etsək, bu düzgün olmaz. Buna görə də biz eyni dairənin 10-da 7 hissəsi ilə 9-da 8 hissəsini müqayisə edirik. Bu dairələr eyni ölçüdədir və hər ikisi müxtəlif sayda bərabər hissələrə bölünüb. 1-ci kəsrin məxrəci 10 olduğundan bu dairə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 hissəyə bölünüb. 2-ci kəsrdə isə məxrəc 9-dur və 2-ci dairə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 hissəyə bölünüb. Gəlin, 10-da 7 kəsrini dairədə göstərək. Surətdəki 7 ədədi 10 hissədən 7-si deməkdir. Onları rəngləyək ki, vizual olaraq rahat görək. Deməli, 1, 2, 3, 4, 5, 6, 7 hissəni rənglədik. O biri kəsri də rəngləyək. İkinci kəsirdə 9-da 8 dairənin 9 hissədən 8-i deməkdir. 1, 2, 3, 4, 5, 6, 7, 8 bərabər hissə. Beləliklə, bunlardan hansı daha böyükdür? Deməli, burada dairənin 9-da 8 hissəsini, burada isə 10-da 7 hissəsini rəngləmişik. Şəkildən göründüyü kimi, çəhrayı rəng olan hissə, mavi rəngdə olan hissədən böyükdür. Beləliklə, 9-da 8 böyükdür 10-da 7-dən və yaxud 10-da 7 kiçikdir 9-da 8-dən. Böyükdür işarəsinin açıq tərəfini böyük ədəd tərəfə, digər hissəsini isə balaca ədəd tərəfə çəkirik. Beləliklə, 10-da 7 kiçikdir 9-da 8-dən.